Vətən müharibəsinin 44 günü ərzində müzəffər Azərbaycan ordusunun qazandığı qələbələr, xüsusilə Şuşanın düşmən əsarətindən qurtarılması müharibənin taleyində həll edici rol oynadı. Ermənistanın öz məğlubiyyətini etiraf etməsi və kapitulyasiyası ilə nəticələndi. Qələbəmizi bizə qazandırmış qazi və şəhidlərimiz isə bütün xalqımızın iftixar hissinə çevrildi. Bu gün o şəhidlərdən biri Şamo Elmanoğlu Kərimovdur. Şamo Elmanoğlu Kərimov 1987-ci il tarixində Cavabat rayonunun Maşlıq kəndində anadan olub. Qubadlı istiqamətində düşmənin müqavimət qırıldığı gündə şəhidlik zirvəsini ucalıb. İndi ailədə şəkilləri, hərbi geyimi, diplomları və idmançı olaraq aldığı medallar onun o günləri xatırladır. Bu günləri mən onu demək istəyirəm ki, şəhidlərin qarşısında biz baş əyirik. Onlar Azərbaycanın qəhrəmanlarıdır, onlar ölməyib. Hamısı bizim qəlbimizdə yaşayır. Arzu edərdim, bütün şəhidlərin ruhu şad olsun bu günləri, hansının evlatları məktəbə gedir, atalarının yolunu davam etsin. Onlar kimi qəhrəman olsun, düşmənə böyüyəndə düşmənlərindən əvəz çıxsınlar. Həyatları, ömürləri uğurlu olsun, atalarının ruhu şad olsun. Bütün şəhid anaları, şəhid evlatlarının anaları qarşısında baş əyirəm. Mən bütün şəhid uşaqlarına ömürlərində müvəqqiyyətlər arzu edirəm. 2022-2023-cü il tədris ilində məktəbə qədər hazırlıq qruplarında hazırlığa başlayan uşaqlardan biri də iki övlad atası, Vətən müharibəsinin iştirakçısı olan Cavabadın Maşlıq kənd sakini şəhid Şamo Kərimovun övladıdır. Ümidin gələcəkdə atası tək nəinki ailəsinə, xalqına, millətinə, dövlətinə layiqli övlad olacağına böyük ümidlər bəsləyən doğmaları uşağın ilk təhsil günündə ona niyyət etdikləri qurbanlığı kəsiblər. İlk dərs saatında Ümid məktəb və qrup yoldaşları ilə tanış olub duyğulu anlar yaşayan sinif müəllimi Müşfiq Sadıqov şəhid Şamo ilə bağlı kövrək xatirələr dilə gətirib. Bir vaxtlar şəhid Şamo Kərimovu birinci sinifə qəbul edən sinif müəllimi indi isə onun vətənə əmanət qoyduğu övladını da həmin partada əyləşdirib sabaha əsl vətəndaş kimi hazırlayacaq. Bu günləri mənim igid balamın balası yarın sinifə qədəm qoyur. Allah təalanı arzu edirəm ki, atasının yolunu getsin. Dərslərindən də müvəqqətlər arzu edirəm. Kərimov Şamoğlu'nun övladı bugün gəlib, yarımıncı sinifə. Rəhmətliyin özü də, necə deyirlər, fəxrimizin gözü olubdur. Mən özüm dərs vermişəm, ona birinci sinifdən dördüncü sinifə qədər. Çox gözəl qabiliyyətli oğlu olub, çox gözəl şagird olub. Qeyd edək ki, Şamo Elmanoğlu Kərimov ölümündən sonra prezidentin sərəncamları ilə vətən uğrunda Cəbrayılın azad olunmasına görə cəsur döyüşçü medalları ilə təltif olunub. İlqar Mustafayev, Elgiz Abdurrahmanlı, Dünya TV.